Ermənistan parlamentinin sədr müavini, terrorçu Daşnak Sütun Partiyasının fəal üzvlərindən biri İşxan Sağatiryan BMT-nin İravan ofisinin qarşısında mətbuat nümayəndələrinə verdiyi açıqlamada bu barədə şikayətlənib. Stat, nə üçün dünya İravanda baş verən bu qədər özbaşınalıqlara, xaosa, anarxiyaya, antidemokratiyaya, polis vəhşiliklərinə, zorakılıqlarına göz yumur? Baş verənlər hansısa bir Afrikanın ucqar cəngəlliklər səhralarında yox, məhz Avropa ilə Asiyanın kəsişdiyi bir bölgədə, Ermənistanda baş verir. Statın sonu.